Dizayn və ergonomikliyi özündə birləşdirən İdeya şirkəti məhsullarını daha da mükəmməlləşdirməyə davam edir. Bu dəfə isə Burberry işıq lampaları daha da təkmilləşdirildi. Gördüyünüz kimi bu iki məhsuldan biri 2016-cı ildə, digəri isə 2021-ci ildə istehsal olunub. Gəlin bu məhsulları bir-birindən fərqləndirən özəlliklərlə tanış olaq. Öncə ilkin versiyaya nəzər yetirək. Gördüyünüz kimi məhsulun iki yan tərəfində birləşmə xətləri görünür. Yeni versiyada isə bu birləşmə xətləri yoxdur. Məhsul müəyyən texnoloji prosesləri keçdikdən sonra vahid detal olaraq bu formaya gəlib çıxır. Həmçinin ilkin versiyada lampanı dəyişmək üçün vintləri açmaq lazımdır. Bu da müəyyən zaman və enerji tələb edir. Lakin yeni versiyada bu prosesi daha da sadələşdirdik. Artıq lampanı dəyişmək üçün kürə şəklində olan bu bağlantı elementlərini açmaqla asanlıqla söküb və lampanı təzələmək mümkündür. Hər iki işıq lampalarının müqayisəsindən göründüyü kimi, sonuncu istehsal olunan məhsulumuz müştərilərin göz zövqünə daha da uyğunlaşdırılmışdır.